O xatirə ilə sübdən indiyəcəm mən ağlamışam. Dəftər rəhbəri də baham edib. Bir cələsəy həssas idi. Cəbidə nə məsəliyyət həssin tutuluydu. Şeşvərdən böyüklər yığışmışdılar ora. Bəndə də oradaydım. Sardar-ı Müəzzəm mövzunu mətrəh elədi. Sardar bir söz dedi ki, bu cəhbü cür gedə qabağa. Mən ona bir dənə qeydi vırdım. Dedim ki, bu iş bu qeydilə qabağa girsə bu cür olar. Bu qeyd olmasa bu cür olar. Sardar-ı Müəzzəm dedi, yox. Mənim sözümün qabağında dayandı, dedi, bu dəlil, bu dəlilə görə yox. Və cələsə də Sardarın sözünü təsib elədi. Mənim üçün yox. Cələsədən çıxanda bir də gördüm, bir dənə əl dayandı mənim çiğnimdə. Mənim üzümdən öpdü. Dedi, ağa Seyyid, mən Zəhra balalarından öçüdüm. Dedi, ağa Seyyid, mən Zəhra balalarından öçüdüm.